Bina girişlerini bağlayanlardan danışacağız. Demir maneler koyuyorlar ve şlagbaumlar koyuyorlar. Bu kanunidir, qeyri-qanunidir. Ve bu da tabii ki operativ nəqliyyat vasitələri üçün həyata daxil olmağına mane olur. Çünkü görürsən yangın olur, Fövqəladə Hallar Nazirliyinin hemen avtomobilin həyata girmək istəyir. Ama həyatın girişində görürsən ki bir demir turba bastırıblar ve həyata girişi bağlayıblar. Görürsən şlagbaum koyuyorlar, qonşular yığışdırırlar. Yani hər özü üçün bir şlagbaum alır ve lazım olan vaxtında hemen kendi belə deyək, həyətə girmək mümkün olmur çünki şlaqbaumun açarını tapmaq olmur, pultu tapmaq olmur. Ona görə də yəni bu məsələlər niyə yaranıb, nə üçün yaranıb və həlli nədir sürətimizdə? Vəziyyət elə binada yaşayanlar üçün daha büyük təhlükə yaradır. Hər hansı fövqəladə hadisə baş verdikdə, operativ nəqliyyat vasitələri binaya yaxınlaşa bilmir, yaxud uzun müddət gözləməli olur. Bu zaman itirilən vaxt isə insan həyatı bahasına başa gələ bilər. Əlbəttə ki, yəni, operativ maşınların giriş çıxışı üçün problem yaranır. Ancaq belə yəni, həyatda uşaqların təhlükəsizliyi üçün təbii ki, şaqmam daha rahatdır bizim üçün. Yalnız bina sakinleri girə bilər. İndi Fövqəladə Hallar Nazirliyi bütün bu maniyeleri aradan götürəcək. O yaxın qohumlarıma vermişəm, pultları var. Mənim maşınım yoxdur, pultum da yoxdur əlimdə. Skoru çağırmışam. Mən kimə gedim müraciət edeyim ki, ver pultu, mən şlabamı qaldırım, gəlsin. Taksi çağırmışam, hə? Taksi gəlib tapa bilmir, girə bilmir bloku. Mənim xəstəm var, aparmalıyam. Mən gedim sənə qapını döyüm ki, ay oğul, ver sən pultu, mən şlabamı qaldırım. Vəziyyət o yerə çatıb ki, artıq Fövqəladə Hallar Nazirliyi müdaxilə etməli olub. Qurumun qaynar xəttinə analoji problemlə qarşılaşan sakinlərin, eləcə də digər operativ xidmət sahəsinin əməkdaşlarının mütəmadi müraciətləri nəzərə alınaraq, binaların girişlərindəki maneələr sökülür. Dəmir dirəklər, maneci əşyalar, yanğın zamanı avtomobillərin, yanğın avtomobillərinin hadisə yerinə, yanğınların vaxtında qarşısını almasına maneələr törədir. Müvafiq orqanlara onların çevik aradan qaldırılması üçün müvafiq orqanlara göstərişlər verilir. Əgər həmin tədbir aradan qaldırılmasa, inzibati xətalar məcəlləsinin müvafiq maddəsi ilə inzibati tədbirlər görülür. Fövqəladə Hallar Nazirliyi bu cür addımları tək paytaxt Bakıda atmır. Artıq bölgələrdə də oxşar tədbirlərə start verilib. Lənkəran və Şirvan şəhərlərində bir neçə binada quraşdırılan süni əngəllər aradan qaldırılıb.